Umumən Əbu Hüreyrə orada elə bir belə deyək də xüsusi qayda yoxdur ki, elə onu götürəsən, hər kəsi tətbiq eləyəsən. Ümumi qayda var ümumiyyətlə cahillərlə müamilədə, onları dəvətdə, onları dəvət etmək istədikdə, hikmətdə ümumi qaydalar var. Ümumi qaydaların birincisi odur ki, onlara qarşı sərt mövqeyə göstərməməlisən. İkincisi, təvazukarlıqda zirvəyə çatmalısan, yəni yüksək səviyyədə təvazukar olmalısan. Üçüncüsü, onların yanında, belə deyək də, şəriəti tapdalamamalısan və yaxud da sənin şəriəti tapdalamağını onlar görməməlidir. Çünki cahil adamlar adətən insanın hərəkətlərindən götürürlər dini, əxlaqı, danışdıqlarından deyil. Bundan əlavə də, dəvətdə hikmət olmaq, yəni hikmət nə deməkdir? Bir şeyi öz yerinə qoymaq, münasib zaman gözləməyin lazımdır, münasib məkan gözləməyin lazımdır və ortalarında, yəni ki, o sinifdə olan uşaqların səviyyələrinə fikir verməyin lazımdır. Məsələn, elə uşaq var ki, 10 dəqiqə danışmaq kifayətdir, eləsi var ki, 2 dəqiqə kifayətdir. Eləsi var ki, səni dinləmək istəyir, eləsi var ki, dinləmək istəmir. Bunların hamısını nəzərə alacaqsan və yavaş-yavaş dəvət eləyəcəksən. Məsələn, eləsi var ki, ola bilsin ki, diski verəsən ona qulaq asa, eləsi var ki, ola bilsin telefonuna dərs ötürəsən, eləsi var ki, ola bilsin nəsə kitab verəsən ki, bunu oxusun, sənə qaytarsın. Eləsi də var ki, oturub özün danışacaqsan. Yəni, ümumiyyətlə, bu şeyləri nəzərə alaraq yavaş-yavaş dəvət etmək olar. Yavaş-yavaş dəvət etmək olar. Amma bir qayda kimi götürüb elə hər kəslə bunu, belə bir şey yoxdur. Ümumiyyətlə, dəvət şəxsdən şəxsə, yaşdan yaşa, səviyyədən səviyyə dəyişən şeydir. Ona görə bunları sən bildikdən sonra, nəzərə aldıqdan sonra ona uyğun dəvət eləcəksən. Buna da dəvətdə hikmət deyirlər. Allahu aləm. Sonrakı məsələ, təbii dəvətdə birinci təvhid lazımdır. Allahı tanımayan, Allahın birliyinə inanmayan, Allahın əzəmətini bilməyən insan təbii namaz qılmayacaq. Birinci tövhid lazımdır. Peyğəmbərlərin, xüsusən də Peyğəmbər sallallahu aleyhi və səlləmin gətirdiyi dəvətin əsası da budur. Sahabələrin etdiyi tövsiyənin əsası da budur. Birinci, baxırsan ki, insanlara Allahın varlığını, təkliyini. Bunu qəbul etdikdən sonra bunu sübut edəsi əməlləri tövsiyə edirsən. Məsələn, namaz ilk öncə. Lakin başlancıq olaraq insanları La ilahe illallah, onun şərtləri, onun Muhammed Rasulullah onun şərtləri və tövhidin əhəmmiyyəti, belə şeylərlə başlayırsan dəvətə, belə şeylərlə başlayırsan və təbii ki, əgər iman insanda dirilsə, oyansa, doğru iman olsa, o istəsə də, istəməsə də salih əməlləri gətirməyinə səbəb olacaq. Yəni, salih əməlləri gətirir iman həmişə. Tövhid məsələlərini paylaş, Allahın varlığını danışdıqdan sonra insanın yaradılış səbəbindən danış, Peyğəmbərlərin gəliş səbəbindən danış, dünyada olmaq məqsəddən danış. Öldükdən sonra insanları gözləyən cənnətdən, cəhənnəmdən, Allahın əzabından və rəhmətindən və dəvətdə bunlar ilk öncə əsas yəni ki, rol oynayır. İlk öncə bu şeylərdən danışılmalıdır. Və Peyğəmbər s.ə.v-in həyatından, sahabələrin həyatından, dinə göstərdikləri fədakarlıqdan. Sonra insanların elə bil ki, Sovet hökumətinin təsiri insanların qəlbindən imanın çıxmasında, tarixi baxımından bu şeylər də adətən cahil insanların nəzərinə yavaş-yavaş zaman-zaman içində çatdıranda istər-istəməz təsir eləyir, istər-istəməz təsir eləyir. Allah-u aləm, yəni bunlar çox önəmli əsaslardır dəvət. İxlasla.com saytı tərəfindən təqdim olundu.